everyone, selam herkese. Bugünkü dersimiz 6. sınıf dersliğindendir. Unit 6, Lesson Review, bölme 6, ders yeniden bakış. Exercise 1, çalışma 1. Look at the pictures and make sentence. Şekillere bakın, cümleler kurun. Use reflexive pronouns, gaydış evaziyinden istifade edin. Sıfır bize nümune olarak verilir. Wash a car, maşın yuma. He is washing the car himself. O özü maşını yiyordu dedik de. Şöyle he olduğuna göre gaydış evazi karşılığı olarak himself ile verdik. Yani bizim mübtedamız nedirsə gaydış evaziyimizde ona uygun seçirik. Birinci şekle bakırıq. Take a photo, şekil çekmek. Cümle bu formada olacak. He is taking a photo himself. O özü öz şeklini çekti. He olduğuna göre, kişi cinsi olduğuna göre karşılığı qaydış əvəziyle himself verilir. İkinci şekle baxırıq. Look at, baxmaq. Qadın olduğuna göre she ile veriləcək. She is looking at herself. O özünə baxır. She olduğuna göre de qaydış əvəziyi karşılığı da herself verilir. Üçüncü şekle baxırıq. Make a sandwich. Sandwich hazırlamaq. Qadın olduğuna göre she is making a sandwich for herself. O özü üçün sandwich hazırlayır. Dördüncü şekilde oğlanın ağac ektiğini görürük. Plant a tree ağac ekmek demektir. Oğlan olduğuna göre de he ile vereceği. He is planting a tree for himself. O özü için ağac ekir. Yine de qeyd etdiyim kimi he olduğuna göre himself ile veririk. Paint the room, otağı boyamak. Ve çok insan olduğuna göre bunları z ile veririk. They are painting the room themselves. Onlar özleri otağı boyadı deyirik. Ve uşaqlar z olduğuna göre de qaydış əvəzliyi karşılığı themselves ile verilir. Exercise 2. Çalışma 2. Compose a sentence with reflexive pronouns. Qaydış əvəzliyi ilə cümlələri tamamlayın. Yəni boşluqları biz qaydış əvəzliyi yerləşdirməliyik. Sıfır bizə nümunə olaraq verilib. You don't need any help. Sənin köməyə ehtiyacın yoxdur. You can do it yourself. Sən onu özün edə bilərsən. Uşaqlar gördüyünüz kimi you bizim şəxs əvəzliyimizin adlıq formasıdır və qarşılıq olaraq qaydış əvəzliyi yourself verilir. Yəni mübtədamız nədirsə qaydış əvəzliyimizdə ona uyğun seçirik. Nick likes talking to himself. Nick kişi olduğuna görə də qaydış əvəzliyi ilə himself verilir. Jack painted the wall himself. Jack də kişi olduğuna görə he-di qaydış əvəzliyi olaraq da himself veririk. Yəni uşaqlar Jack şəxs əvəzliyi kimi he olduğuna görə qaydış əvəzliyi he-yə uyğun himself seçirik. Yəni Jack divarı özü boyadı. My sister and I looked at ourselves in the mirror. Mənim bacım və mən uşaqlar şəxs əvəzliyi olaraq we olduğuna görə qaydış əvəzliyi də ourselves seçirik. Tərcümə olaraq da mənim bacım və mən güzgüdə özümüzə baxdıq. The bakery was closed. Çörəkçi bağlıydı. So I baked bread myself. Ona görə də çörəyi mən özüm bişirdim. Və I olduğuna görə qaydış əvəzliyi də uşaqlar myself seçirik. The cleaner didn't come. So I cleaned the house myself. Xidmətçi gəlmədi. Ona görə də evi mən özüm təmizlədim. Uşaqlar I olduğuna görə də burada myself seçirik. My little niece dressed herself. Mənim balaca qardaşım qızı özü geyindi. She didn't need any help. Onun köməyə ihtiyacı yoxdur. Niece uşaqlar qardaş qızı, bacı qızı olduğuna görə, qadın cinsi olduğuna görə herself ilə yerləşdiririk. Beləliklə uşaqlar birinci boşluğa himself, ikinci boşluğa himself, üçüncü boşluğa ourselves, dördüncü boşluğa myself, beşinci boşluğa myself, altıncı boşluğa herself qaydış əvəzliyini yerləşdiririk. Exercise 3. Çalışma 3. Choose the correct pronouns. Düzgün əvəzlikləri seçin. Yəni uşaqlar burada bizə müxtəlif əvəzliklər verilib, onları seçməliyik. Sıfır nümunə olaraq verilib. It's twins' birthday today. Bugün əkizlərin ad günüdür. We need to buy present for them. Biz onlar üçün hədiyə almalıyıq. Uşaqlar burada we oldu, us niyə görə olmadı? Çünki us obyekt əvəzliyidir, söz önünə istifadə olunur. They olmaz, they adlıq formada olan əvəzlikdir. Yəni şəxs əvəzliyinin adlıq formasıdır. Özündən sonra xəbər tələb edir və cümlənin sonunda söz önünə istifadə olunmaz. We are planning to visit our grandparents. Biz böyük valideynlərimizi, yəni nənəmizə, babamıza baş çəkməyi planlayırıq. Uşaqlar, as söz önünə istifadə olunur və özündən sonra isim gəlməz. Amma our yerik əvəzinin aslı formasıdır, yəni isimli formasıdır. Özündən sonra isim tələb etdiyinə görə our seçirik.
digər tərəfə baxaq. Do you want to come with us? Bizimlə gəlmək istəyərsən, with sözünün olduğuna görə us istifadə edirik. Yəni, obyekt əvəzliyi seçirik. İkiyə baxırıq. My brother is 4 years old, but he can dress himself. Mənim qardaşım 4 yaşındadır, amma o özü geyinə bilir. Üçdə, last week Joe played football and hurt himself. Keçən həftə Joe futbol oynadı və özünü incitdi. Dörddə, she didn't come to the party, but she sent a present for me. O qonaqlığa gəlmədi, amma mənim üçün hədiyə göndərdi. Uşaqlar, her-dən sonra her uşaq obyekt əvəzliyidir və cümlənin əvvəlində istifadə olunmur. She seçirik burada və uşağın söz önü olduğuna görə me-ni seçirik. Julia only thinks about herself. Julia yalnız özü haqqında fikirləşir. Burada she-ni seçə bilmərik. Bayaq da qeyd etdiyim kimi, şəxs əvəzinin adlıq forması olduğuna görə cümlənin əvvəlində gəlməlidir və özündən sonra xəbər tələb edir. Söz önünə istifadə olunmur. She doesn't think about me. O mənim haqqımda fikirləşmir. Burada da obyekt əvəzliyini seçdik, çünki söz önü var və cümlənin sonunda istifadə olunmalıdır. 6-da she looked at herself in the mirror. O güzgüdə özünə baxdı dedikdə uşaqlar herself seçirik, çünki she özünə sonra xəbər tələb edir və söz önünə istifadə olunmur. Beləliklə uşaqlar birinci boşluğa our us, ikincidə himself, üçdə himself, dörddə she, digər boşluğa me, beşdə herself, digər boşluğa me, altıda herself əvəzliklərini yerləşdiririk. Keçdiyi növbəti tapşırığa. Put the words in a correct order. Cümlələri, yəni sözləri düzgün formada yerləşdirin, yəni cümlə qurun uşaqlar. Burada mübtəda ilə xəbərə diqqət etmək lazımdır. Sıfır bizə nümunə olaraq verdim. Help need animals our. Cümlə bu formada quracaq. Animals need our help. Heyvanların bizim köməyimizə ehtiyacı var. Digər birə baxırıq. Pandas cannot find food because people cut down trees. Pandalar qida tapa bilmir, çünki insanlar ağacları kəsir. 2-də Our planet is in danger. Planetimiz təhlükədədir. 3-də Animals lose their homes. Heyvanlar öz evlərini itirir. You cannot lift this bag by yourself. Sən bu çantanı özün daşıya bilməzsən. 5-də Animals eat plastic and die. Heyvanlar plastikləri yeyir və ölür. 6-da Children in poor countries drink dirty water. Kasıb ölkələrdəki uşaqlar çirkli su içir. Yəni, bu formada cümlələri quracaqsınız. Gəldik 5-ci tapşırığa. Compose a sentence with the words and phrase below. Cümlələri uşaqla birləşmə və sözlərə tamamlayın. Bizə boşluqlar verilir. Boşluqları buradakı sözlərə tamamlamaq lazımdır. İlk öncə sözlərin mənasını bilək. Turn off söndürmək. Through litter. Tullantı atmaq. Save xilas etmək, qorumaq. Plant trees ağaclar əkmək. Hunt ovlamaq. Cut down kəsmək. In danger, təhlükədə, take care, qayğısına qalmaq. Sıfır bizə nümunə olaraq verilib. We should plant trees every year to help our planet. Planetimizə kömək etmək üçün hər il ağaclar əkməliyik. Yəni, birinci boşluğa plant trees yerləşdirilib. Birə baxırıq. Don't throw litter to the seas. Dənizlərə tullantılar atmayın. You make the water dirty. Siz suyu çirkli edirsiniz. Yəni, dənizlərə tullantı atmaqla siz suyu çirkli edirsiniz. Birinci boşluğa through litter yerləşdirdik. İkiyə baxırıq. You shouldn't cut down the trees because they give us oxygen. Siz ağacları kəsməməlisiniz, çünki onlar bizə oksigen verir. Və ikinci boşluğa cut down sözünü yerləşdiririk. Üçə baxırıq. You don't need the water now. Turn off the tap. Sənin indi suya ehtiyacın yoxdur, kranı bağla. Üçüncü boşluğa turn off yerləşdirdik. Dörddə, why don't you take care of the earth? Niyə sən yer kürəsinin qayğısına qalmırsan? Dördüncü boşluğa take care-ni yerləşdiririk. Beşə, the earth in danger. Yer kürəsi təhlükə altındadır. We should do something to save the planet. Biz planeti qorumaq üçün nəsə etməliyik. Yəni, xilas etmək üçün. 6-da, people shouldn't hunt animals. İnsanlar heyvanları ovlamamalıdırlar. The planet is more beautiful with them. Planetimiz onlarla daha gözəldir. Belə, gəldik find the mistakes, səhvləri tapmaq. Vocabulary, lüğət səhvi. İlk öncə bu cümlələrdə lüğət səhvi var, onları tapaq. I went to bed late last night.
Mən keçən axşam yatağa gec getdim. I feel very sleepy now. Mən indi çox yuxuluyam. Uşaqlar sleepy olmalıdır. Burada sleep yazıblar. Yəni y hərfi olmalıdır. Qeyd olunmayıb. Burada bu hərfdir. İki də save the water. Suyu xilas edək. Yəni suyu qoruyaq. Turn off the tap. Yəni burada uşaqlar turn-dan sonra off olmalıdır. O yerləşdirilməyib. Üç də trees give us oxygen. Ağaclar bizə oksigen verir. Take care of them. Onların qayğısına qalın dedikdə uşaqlar care-dən sonra of olmalıdır. O yerləşdirilməyib. 4-də animals are in danger. Heyvanlar təhlükə altındadır. Təhlükədədir dedikdə uşaqlar dangerous yox, danger olmalıdır. Grammar mistake, yəni qrammatik səhv. My little brother can dress himself. Mənim balaca qardaşım özü geyinir dedikdə uşaqlar he yox, himself olmalıdır. 2-də she doesn't have an umbrella. Onun çətiri yoxdur. Give it to her olmalıdır. Yəni onu, çətiri ona ver dedikdə uşaqlar. She yox, her olmalıdır. 3-də I don't need help. Mənim köməyə ehtiyacım yoxdur. I can do it by me. By me yox, myself olmalıdır. Yəni mən onu özüm edə bilərəm dedikdə qayıdış əvəzi myself olmalıdır. Animals are beautiful. Heyvanlar gözəldir. Don't hunt them olmalıdır. Yəni onları ovlamayın dedikdə z yox, them olmalıdır. Spelling, yəni burada uşaqlar hərf səhvi. Take care of the us. Uşaqlar burada double of yox. Double f yox. Təkcə bir f olmalıdır. Burada f-in biri artıqdır. O səhvdir. 2-də Simon took a bottle of water for himself olmalıdır. Yəni Simon özü üçün bir butulka su götürdü dedikdə himself yox, himself olmalıdır. Burada s əlavədir. 3-də There is a lot of plastic in the seas. Dənizlərdə çoxlu plastik var dedikdə uşaqlar siz burada görməkdir. Bu ikinci i a hərfinə çevrilməlidir. Burada bu səhvdir. 4-də stop throwing letter to the ocean. Okeanlara tullantı atmağı dayandıraq dedikdə uşaqlar burada letter məktub deməkdir. Burada letter olmalıdır. Yəni burada hərf səhvidir. Beləliklə uşaqlar bütün səhvlər də aydın oldu. Belə uşaqlar dərsimiz bu qədər. Əminəm ki, izahım aydın oldu. Hər hansı bir çətinliyiniz, sualınız olarsa qeyd edin. Əgər videonu bəyəndinizsə, bəyəndib düyməsini basıb abunə olmağı da unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.